42. Dünya Şahmat Olimpiyadasının ilk turunda Azərbaycanın birinci yığması Zimbabwe, ikinci komandamız Mozambik şahmatçıları ilə qarşılaşıb. Üçüncü komandamızın rəqibləri isə Papua Yeni Qvineya şahmatçıları olub. İki komandamız görüşünü 4-0 hesablı qələbə ilə başa vurub. İkinci komandamız isə Mozambiki 3.5, 0.5 hesabı ilə məğlub edib. Qadınlardan ibarət birinci yığmamız Nikaragua, ikinci komandamız isə Yaponiya şahmatçılarına 4-0 hesabı ilə qalib gəliblər. Lesotho komandası yarışa geç gəldiyinə görə 3-cü komandamıza texniki qələbə verilib. Beləliklə, ilk turda Azərbaycan komandaları aktivlərinə 2 xal yazdırıblar. Azərbaycan Olimpiyadada 3 kişi və 3 qadın komandası ilə təmsil olunur. Kişilərdən ibarət 1-ci komandada Şəhriyar Məmmətyarov, Teymur Rəcəbov, Rauf Məmmədov, Eltaç Səfərli və Arkadi Naidic yer alıb. İkinci komandanın tərkibinə Vasif Durarbəyli, Namik Quliyev, Qədir Hüseynov, Nicat Abbasov və Ülvi Bacarani daxildir. Üçüncü komanda isə Nail Bəşirli, Məhəmməd Muradlı, Vüqar Əsədli, Pərviz Qasımov və Abdullah Qədimbəylidən ibarətdir. Qadın şahmatçılardan ibarət birinci komandanın heyətinə Zeynəb Məmmədyarova, Günay Məmmədzadə, Aydan Höccətova, Gülnar Məmmədova və Nərmin Kazımova cəlb olunub. İkinci komandaya Türkan Məmmətyarova, Nərgiz Umudova, Xəyalə Abdullah, Ülviyə Fətəliyeva və Nərmin Xələfova, üçüncü komandanın heyətinə isə Nərmin Məmmədova, Xanım Balacayeva, Gövhər Beydullayeva, Ayan Allahverdiyeva və Aynur Kətanova daxildir. Şahmatçılarımıza ən böyük dəstəyi dövlət başçısı İlham Əliyev verib. Prezident ilk yarışın açılışına qatılıb və Şəhriyar Məmmətyarovla Zimbabwe şahmatçısı Rodwell Makoto arasındakı partiyada ilk gediş edib. Şahmatçılarımız hesab edirlər ki, dövlət başçısının olimpiyadaya bu cür diqqət göstərməsi onların məsuliyyətini daha da artırır. CBC televiziyasının sualını cavablandıran Prezident İlham Əliyev belə mötəbər tədbirin ölkəmizdə keçirilməsini böyük şərəf adlandırıb. Əlbəttə çox əhəmiyyətlidir, bizim üçün böyük şərəfdir. Ümumdünya Şahmat Olimpiyadasının Azərbaycanda keçirilməsi əlbəttə ki, bizi çox sevindirir. Şadam ki, bütün təşkilatı məsələlər yüksək səviyyədə öz həllini tapıbdır. Dünən biz möhtəşəm açılış mərasimində bərabər iştirak edirdik. Bugün burada artıq yarışlar başlayır. Əlbəttə, Azərbaycan bir də özünü dünyaya müasir, inkişaf edən ölkə kimi təqdim edir. Bütün qonaqlar, əminəm ki, öz vətənlərinə ən xoş təəssüratlarla qayıdacaqlar və Azərbaycan haqqında dünya şahmat ictimaiyyətinin daha da dolğun təsərrüfatı olacaqdır. Ona görə bunun çox böyük əhəmiyyəti var. Azərbaycanda artıq mötəbər beynəlxalq yarışlar ənənəvi olaraq keçirilir. Avropa oyunları, şahmat olimpiyadası, Formula 1 yarışı, gələn il İslam Həmrəli oyunları. Yəni ki, Azərbaycan dünyanın idman mərkəzlərindən birinə çevrilir. Bakının ev sahibliyi etdiyi 42-ci Şahmat Olimpiyadası indiyədək Azərbaycanda keçirilən ən kütləvi yarışdır. Bakı Olimpiyadasında 175 ölkəni təmsil edən 181 kişi və 142 qadın komandanın 1600-dən çox üzvü, bundan əlavə yüzlərlə komanda kapitanları və məşqçilər, digər rəsmi nümayəndələr iştirak edir. Bu, iştirakçı ölkələrin sayına görə Olimpiyada tarixində rekord göstəricidir. Yarışlara 193 hakim idarə edir. Yarışın idarə olunmasına Azərbaycandan 30 hakim cəlb edilib. Kişilərdən ibarət komandalar arasında ən yüksək reyting Rusiya millisinə məxsusdur. Bu komandanın əmsalı 2760-a bərabərdir. Amerika Birləşmiş Ştatları ikinci, Çin üçüncüdür. Azərbaycanın birinci komandası 2705 reyting halı ilə dördüncü yerdədir. Qadın komandaları arasında isə reytingə görə lider Çin millisidir. 2528 xal. İkinci pilləni Rusiya, üçüncü yeri isə Ukrayna tutur. Azərbaycanın birinci komandası 2320 reyting halına malikdir.